Dünyanı atıb eşqə bürünmək nə gözəlmiş. Dünyanı atıb eşqə bürünmək nə gözəlmiş. Məcnun kimi dünyada görünmək nə gözəlmiş. Eşq lazımdır, məhəbbət lazımdır. Şiddətlə aşiq olmaq lazımdır. O Allaha aşiq olanlar var, havalıdırlar sanki. Meysəmi Təmmarı görürsən, dəli kimi görsən deyə qıraqdan o eşqi başa düşməyən birisi baxsa deyər ki, bu dəli olub görəsən. Bu niyə bu haldadır? Bu nə heyranlıqdır. Eşq də, dəli eləyib də məcnun eləyib. Amma o yaxşı məcnunluqdur. Deyir ki, məcnun kimi dünyada görünmək nə gözəlmiş. Sənə o qədər sevim, sənə o qədər sevim ki, o sevgin başa düşməyən qıraqdan baxıb elə bilsin ki, mən dəli olmuşum. Amma o cür dəli olmaq gözəl bir şeydir.